Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden müstəqillik günü münasibətilə prezident İlham Əliyevə təbrik məktubu göndərib, təbrikdə ötən 30 il ərzində enerji mənbərlərinin şaxələndirilməsi və beynəlxalq təhlükəsizlik sahələrində əməkdaşlığın tarixi mühüm anında öz pəhrəsini verdiyi, Azərbaycanın Avropa və dünya bazarlarının təhlükəsizliyinin təmin olunmasında mühüm rol oynadığı vurğulanır. Qeyd olunur ki, Azərbaycanın Ukraynanın suverenliyinə dəstəyi, həbələ Ukraynaya göstərdiyi humanitar və enerji sahəsində yardımı vacib ismar verir. Azərbaycan prezidentinin terrorizmə qarşı qlobal mübarizəyə verdiyi əhəmiyyətli töhfələrin təqdir edildiyi məktubda o da bildirilir ki, İNT Cənubi Qafqazda davamlı sülhə nail olmaq üçün mühüm imkana bəstələnən ümid zamanıdır. Amerika Birləşmiş Ştatları bütün Qafqaz və Transxəzər regionunun şələnməsinə imkan verəcəyə Azərbaycan və Ermənistan arasında diplomatik təmasların intensivləşdirilməsinə və Azərbaycanın iqtisadi, nəqliyyat və insanlararası əlaqələrin qurulmasına kömək məyə hazırdır. Məktubda Amerika Birləşmiş Ştatlarının Azərbaycanın müstəqilliyi və suverenliyinə öz dəstəyini bir daha təsdiqlədiyi vurğulanır.